Bu gün İslam məktəblərinin birində salehlərdən biri müəllim uşaqlara valideynini ağlının başa salmaq üçün ə, məktəb rəhbərliyindən belə bir qurur. Aşağıdakı biri rəhbərlik tərəfindən bir boş otağa dəvət olunur. Ona deyirlər ki, "Anan rəhmətə, axirətə köç." Və bunlardan bir çoxsu donub qalır, qırzə girir, gözləri yaşarır. Və şorşunlar ki, "Anan səndən razıdır, razı dinmi." ümumkün olsaydı onu torpaqdan çıxaldıb və ayaqlarından öpüb onun rəcəlliyini alardı və sonra deyib bəki indiki sağdır. Sağdı və vallahi axlata köçmədən onlardan halallaşın, onlarla rəhmət qanadlarınızı endirin sağ üçün. Ötdükdən sonra heç bir yaxşılıq fayda verən